Vətənimizin azadlığı uğrunda canından keçmiş qəhrəmanlarımızdan biri də Fərozov Zülfüqar müstəyəb olmuşdur. Zülfüqar 27 aprel 1977-ci ildə Xocavənd rayonu Əmrallar küçəsində anadan olmuşdur. Şəhidimiz 1983-1992-ci illərdə orta təhsil almış, 1995-1998-ci illərdə hərbi xidmət etmişdir. Torpaqlarımızın və doğma Xocavəndimizin düşmən işğalı altında olması ilə barışa bilməyən qəhrəmanımız 2004-cü ilin aprel ayının 23-də yenidən hərbi xidmətə qayıdaraq, en saylı hərbi xsellərin birində müddətdən artıq hərbi xidmət qulluqçusu kimi, post snayperçi olaraq tərbih xidmətə başlayır. Hərbi xidmət dövründə nümunəvi hərbiçi olmaqla bərabər Ermənlərin qorxulu qabusuna çevrilən zürfudur. Tabetsinindəki snayper silahı ilə xeyli sayda düşmənin canlı qüvvəsini sıradan çıxarmışdır. 27 sentyabr 2020-ci ildə başlamış 44 günlük Vətən müharibəsində Rəşadatlı ordumuzun Füzuli rayonu ərazində apardığı ağır döyüşlərdə snayper silahı ilə düşmənin dəqiq atəş nöqtələrini susturan Silfigar və onun dəyuçu yoldaşı və dostu Beləqanlı Quliyev Vasif xeyli sayı da düşmən qüvvəsini məhv etdilər. Hər iki dost 28 sentyabr 2020-ci ildə tarixdə qəhrəmancasında şəhid olmuşdular. Şəhid Zülfıqar Əşdər Xojaymat kəsəbəsində rayon iqtisadiyyat tərəfindən izdihamlı şəkildə torpağa tapşırılmışdır. Ailəli idi, bir oğlu övladı əmanət qaldı. Şəhid Fərazov Zülfıqar ölümündən sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin müvafiq sərəncamı ilə vətən uğrunda medalla təltif edilmişdir. Allahdan şəhidimizə və vətən uğrunda canını fəda etmiş bütün şəhidlərimizə rəhmət diləyirik.